Baş gördük, dəyərindən 5-6 min manat ucuza. Son bir dənə çəkdiyimiz bu ev qaldı satışda. Dörd tərəfdə qoşa daşla inşa olunmuş, kupçalı həm evin, həm də torpağın çıxarışı olan bütün kommunikasiya xəttlərinə kimi ayrılmış, kommunalları var olan iki otaqlı həyət evi. Təcil olaraq satılır. Bax, burada evin yataq otağıdır. Buradan da qoşa daş qovun hazırda. Görürsünüz, otaqlarda demək ki, elektrik xəttləri bir-bir ayrılır. Sanuzeldə, sanuzeldə də bax, yəni bundan da qoşa daş olduğunu göstərək və keçək mətbəx hissəsinə. Mətbəxdə də hər bir şey qaydasındadır, bütün kommunalları var, mövcuddur. Kombi sisteminə kimi çəkilir, pəncərəsi də öz həyətinə baxır. Yerləşmə ilə Masazır qəsəbəsi, 6 nömrəli məktəb tərəfdə, 7 daşda kürsülüdür. Evin kəmərinə kimi atılıb var. Keçək evin zirzəmisini də göstərək. Quru zirzəmisi var. Bir daha qeyd bu qiymətə 39 min manata satışda olan sonuncu gördüyünüz bax bu evdir. Təşəkkürlər.